Azad Rəhimov dünyasını dəyişdi. Xəbər verdiyimiz kimi Gənclər və İdman Naziri Azad Rəhimov Amerika Birləşmiş Ştatlarında müalicə olunurdu. Unikoloqun əldə etdiyi məlumata görə nazir müalicə olunduğu xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, nazir Azad Rəhimov ağciyər xərçəngi və qaraciyər sirozundan əziyyət çəkirdi. Azərbaycanda qaynana hamilə gəlinini döydü. Sosial şəbəkələrdə qaynananın hamilə gəlinini döyməsi ilə bağlı görüntülər yayılıb. Hadisə Lənkəranın yuxarı Nüvədi kəndində baş verib. Bildirilir ki, hər gün gəlin qaynanası tərəfinə şiddətə məruz qalır. Dövlət Komitəsinin İnformasiya və Analitik Araşdırmalar Şöbəsinin müdürü Elgin Səfərov Unikaloqa bildirib ki, video görüntülərdə qadının fiziki zorakılığa məruz qalması faktı ilə bağlı yerli icra hakimiyyəti nəzdində fəaliyyət göstərən Gender Zorakılığına Qarşı Mübarizə Komissiyası və Hüquq Mühafizə Orqanları birlikdə araşdırmalara başlayıb. O vurğulayıb ki, artıq ailə nəzarətə götürülüb.